Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Şahan Olimpiya İdman Kompleksində gənc cüzoçu Turan Rüstəmovu qətlə yetirməkdə təqsirləndirilən Ruslan Səfxanovun məhkəməsindən görüntülər yayılıb. Baku Veys xəbər verir ki, bu arada görüntülər jurnalist Orxan Rasivoğlu tərəfindən sosial şəbəkəyə yerləşdirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Rasim Sadıqovun sədirliyi ilə baş tutan prosesdə qətlə yetirilən 16 yaşlı Turanın yaxınları qatilin ömürlük həbs edilməsini istəyə bilər. Qeyd edək ki, hadisə ötən ilin noyabrında baş verib. Zumqayıt şəhər sakini 2002-ci il təvəllüdlü Ruslan Səfxanov şəxsi münasibətlər zəminində aralarında yaranan mübahisə zamanı Yevlaq rayonu sakini 2006-cı il təvəllüdlü Turan Rüstəmovu bıçaqla xəsarət yetirərək qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Ruslan Səfxanova qarşı cinayət məcəlləsinin 120.2.2-ci maddəsi ilə ittiham olunub.